Dandelion şirkətinin daha bir unikal məhsullarından olan Avline. Təbii inqrediyentlərdən hazırlanmış məhsuldur. Tərkibində heç bir konservatorlar, rəngləndiricilər və kimyəvi maddələr yoxdur. Mikrob və iltihab əleyhinədir. Ümumi gücləndirici, bakterisid, sidik qovucu, spazmolitik, sedativ, öd qovucu, qurdlar əleyhinə və geniş spektrli fitoterapevtik təsirə malikdir. Eyni zamanda həzm sisteminin işini və iştahı yaxşılaşdırır. Ümumi tonuslaşdırıcı xüsusiyyətə malikdir. Tərkibindəki təbii bitkilər, inqrediyentlər bu məhsulun gücünü daha da çox artırır. Tərkibində olan tərxun çox güclü iltihab əleyhinə və antibakterial xüsusiyyətə malikdir. Buna görə də müxtəlif iltihab və infeksion xəstəliklərində istifadə edilir. Antigelmint xüsusiyyətinə görə orqanizmdə parazitlərin təmizlənməsində istifadə edilir. Tərxunun tərkibindəki efir yağları və digər komponentlər parazitlərin qarşısını alır. Sarımsaq bağırsağın patogen mikroflorasından azad olmasına kömək edir. Fermentlərin sekresiyasını və mədə şirəsinin əmələ gəlməsini yaxşılaşdırır. İmmun sistemini gücləndirir, iltihabı aradan qaldırır. Sarı kök təbii antibiotik və antioksidantdır. Güclü iltihab əleyhinə təsir edir. Törəmə hüceyrələrinin qarşısını alır. Zəncəfil qan dövranını yaxşılaşdırır, ürək əzələsini möhkəmləndirir, helmintlərə qarşı istifadə edilir. Təbii ki, yaddaşı gücləndirir. Mədə altı vəzin fermentlərini stimullaşdırır, orqanizmə ümumi gücləndirici və tonik təsir edir. Nanə cövhəri antiseptik, iltihab əleyhinə, ümumi gücləndirici, sakitləşdirici, damar genişləndirici xüsusiyyətə malikdir. Limon immuniteti gücləndirir, həzm və bağırsağın işini yaxşılaşdırır. Həm təmizləyici, həm immun sisteminin möhkəmləndiricisi olduğu, həm də qurdqovucu olduğuna görə ildə 2 dəfə hər bir kəs yaz, payız aylarında qəbul etməyi zəruridir.